Qaldırıcı kranla küçədən çıxan sürücü 380 voltluq elektrik naqillərini qırıb, bir neçə elektrik dirəklərini isə aşırıb. Hadisə gecə Bakıda Xətai rayonu Yavər Əliyev küçəsində baş verib. Sakinlərin sözlərinə görə hadisə Kran məhəllədəki boru izolyasiya zavodundan çıxarkən baş verib. 60 saat 10 idi. Televizora baxır, uşaq nəvin bir kompüterə baxır, hələ bir şeylə məşğuldur. Nətdən şaqqıldatsa elə bir ki, dedik ki, zəlzəl oldu. Durduq, çıxdıq, görək ki, neyə deyə bax o gündə, gör nə gündədir də. Maşın salıb dalına, bu birinci dəfə deyir, bu üçə neçə dəfədir olur bu haqqıysa. Böyük maşınları başqa o bir tərəfdən alternativ yolları ola halda getirip buradan sallar həmin maşınları. Qardaş, toqdur. Bu toq elə belə şeydir, saat 10-dan zəng eləmişik. İşıq idarəsinə bir nəfər cavab vermir. Elektrik kabelləri yerə düşdüyündən ərazidə təhlükə yaranıb. Sakinlər dərhal ərazi üzrə polis bölməsinə məlumat veriblər. Əraziyə Xətai rayon polis idarəsinin və 37-ci polis bölməsinin əməkdaşları gəlib. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Xətai rayon şöbəsinə məlumat verildikdən sonra elektrik enerjisinin verilişi dayandırılıb. Məlum oldu ki, 150-200 ailəni elektrik enerjisiz qoyan sürücü həm də aşan dirəklərlə bəzi evlərin dam örtüyünə də ziyan vurub. Evdə oturmuşdu, bir də gördüm nəsə səs gəldi, dedim nəsə olubdu. Şıxlar bir partiya yandı, keçdi, qupultu səs gəldi, dedim avar oldu. Çıxdım, baxdım, gördüm, stolpa evimizin üstündən aşıqdı, kranda dağda çıxıb gedibdi ora. Rəhbərlik də çıxmır. Durmuşdum, evdə televizora baxırdım, bir də gördüm, tap. Taraf qutbultu səsi gəldi, çıxdım körə, gördüm baba eləcə, bu kamillər hamısı yerdədir. Ve bu ayına baxdım, baba dirələr hamısı aşıb, kamillər yerdə, evin üstünə uçub. Ve baba eləcə, vahimə bastı, işıqlar söndü, birinin televizoru yandı, birinin soğutusu xarab oldu. Sonradan sürücü hadisə yerinə gəlsə də, o danışmaqdan və özünü təqdim etməkdən imtina edib. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Xətai rayon şöbəsindən verilən məlumata görə, səhər saatlarında dirəklər qaldırılacaq və qırılmış naqillər bərpa edildikdən sonra sakinlər elektrik enerjisi ilə təmin ediləcək. Kübra Bayramova, Cabir Məmmədov, Səs TV.